Bütün hepatitlər qaraciyərə təsir eləyir, düzdür? Bütünlər. Bəli, bəli, aydındır. Transplant transplantasiya məsələsi var. Deyək ki, bu insanların qaraciyəri tamamilə sıradan çıxıb Hı -hı. və artıq transplantasiyaya ehtiyac var. Bildiyimə görə, qaraciyər elə bir orqandır ki, bir hissəsini köçürmək mümkündür. Və o ciyər donardan verildi və təzə bədəndə o artıq böyüyür və normal ciyər olur bu qədər tibbi bilimiz, yəni bura qədərdir. Hı -hı. Sonrasını siz deyin. Azərbaycan da transplantasiya ümumiyyətlə qaraciyər transplantasiyası nə yerdədir? Azərbaycanda bu illəri qəbul olunmuş, ə, qaydaya əsasən 100 nəfər şəxsə ə, limit qoyulub sadəcə 100 nəfər, amma digər şəxslər də təbii ki, komissiyadan keçib adlarını siyahıya yazdırıb növbə gözləyəcəklər. 100 nəfər şəxsə dövlət tərəfindən transplantasiya xərcləri icbari tibbi sığorta çərçivəsində qarşılanacaq, amma yeganə bir şərt var ki, donor ailənin təbii ki, bizdə etik şura sadəcə ailə üzvlərindən olan transplantasiyanı dəstəkləyir və donor xəstələrin özlərində donor olmaq şərti ilə transplantasiya xərcləri hər il 100 nəfər şəxsə ödəniləcək. Bu çox az rəqəmdir. Qaraciyər transplantasiyasında qaraciyər transplantasiyasının məbləğini nəzərə alsaq, başlanğıc üçün 100 limit məncə Çox gözəlir, əla. Çox bahadır. Bəli. Çox yüksək məbləğdədir. Demək onlar bir evin, iki evin qiyməti nədir? Ona görə də çox bahalı məyina olduğuna görə dövlət çox şükür ki, bu ildən çox şükür ki, həqiqətən bu şəraiti yaradıb. Çox yəqin ki, bu rəqəm artacaq. Yəqin ki, gələcək illərdə hər halda indi e, dediyim kimi tibbi bensahiyə nazeriyinin icbari tibbi sığortanın e, iş prinsipinə daxildir. Yəni mən e, siravi həkim kimi sadəcə olan e, qayda barədə məlumatım var, amma təbii ki, yəqin ki, gələcək illərdə Etik şura deyirsiz, e, yaxın qohumlardan götürürdə. E, Azərbaycanda bəli. Ni niyə? Azərbaycan başqa hansısa ehtiyac var, mən cavab qara cavab verə bilərəm. Təbii ki, ola bilər. Etik şura bəs onun üçün yaradılır ki, adətən birinci növbədə ailə üzvləri, birinci sırada ailə üzvləri götürülür, amma etik şuradan keçirsəyər, məsələn, yaxın dost, ailənin yaxın dostu, qohumaqraba digərlərindən də götürülə bilər. Amma etik şuranı əgər onaylasa, qərar versə ki, bəli. Çünki burada nəyə görə etik şura təşkil olunur? Burada donor şey orqan alverinə məsələləri ola bilər. Qulum hə. qara şılığında kimsə qaraciyərini və ya da məcburi vəziyyəti yarana bilər. Bəli, bəli. O halların qarşısını almaq üçün etik şuradan mütləq şəkildə donorda, resipientdə keçir. Əgər etik şura onaylatsa, transplantasiyaya razılıq verilir.